Hər kəs salamlayıram dostlar. Deməli, bilirsiniz ki, ölkədə itkisini tanımır da. Yəhsiz ölkədir və İlham Əliyev polislərə volya verib ki, gedin kim isədirsə döyün, öldürün, kim isədirsə kimlərlə rüşvət alın, qoruzluyun, tavana otuzurun. Yəni İlham Əliyev, Vilayət Əvəzov o dalının verə-verə naziri olmuş Vilayət Əvəzova volya verir və bu deməli vilayətin də bir qocu dəstəsi var yol polisində. O haqqında mən çoxlu şikayətlər gəlir vətəndaşlar durmada məni şaət elə. Çıx Manatbəy və buna video çək. Artıq sürücüləri yığıbdı Boğaza. Mən ümid edirəm ki, bu videodan sonra nəsə bir tədbir görəcək. Tədbir görməsə, o vilayət var he o. O gül bıçaq, o gornə sapladığım soxtuğum o batsın o qardaşı. O vilayətin mehriban Əliyevənin maketini vilayətə gətirəcəm, parkona taxtaracağam. Nəysə, gəlin diqqətlə qulaq asaq. Deməli, Nəsimi, bilə, bu, verib, 2000, -2000 Demək, ə, Nəsimi rayonu Dövlət Yol Polisi şöbəsinin rəisi Qara Abdullayevin bu xiyar belə vilayət buna vəli verir, bu da cəmiyyətdən 2000, 1500, 2000 pul alır. Demək, Nəsimi rayonu Dövlət Yol Polisi şöbəsinin rəisi Qara Abdullayevin əlindən Nəsimi rayonundan biz vətəndaşlar maşınımızı idarə edə bilmirik. Çünki bu qayiq işçiləri çünki bu qayiq işçiləri arvadını qızlarının titillərim 270 271 272 273 274 və 657 qəyə maşınları biz vətəndaşları qoymurlar ki, biz Neçrlər küçəsindən, Yusuf Səfər küçəsindən ağ şəhərdən keçib maşınlarımızı sürək. Bir dəfə sağa manevr edən kimi deyirlər ki, Qara müəllim rəis, gö rəis göstəriş verib, arvadına soxduğum aparırlar bizi orda rəisin puluna, yəni Adı kimi qara kassasına baxan mülki isci Mərdan müəllim yanına o da ki 1500 2000 manat almamış maşını buraxmır. Deyir ki, sən avto xulqanlıq etmisən. Biz bu adamın, yəni Mərdan müəllim, Vilayət Əvazovda şəhər yazırıq və Mərdandan. Nə qədər şikayətimizə qətib baxmırlar deyir. Vilayət Əvazova yazmışıq. Hə Vilayət o puldan arvadına liftçi şey alacaq da tuman alacaq. O 1500 2000-dən. Nəsə sual verən yoxdur ki, bu mülki adam kimdir axı? Yol polisində oturub vətəndaşlardan 1500-2000 manat pul alır. Ay cənab nazir vilayət məmuru, bunu cənab götünə qoyun, petuq götünə qoyun bunu. Nəsəmurun rayonun əməkdaşları, Ağ Şəhərin və Neçrlər prospektinin gəlməyi kəsilmiş polis baş leytenantı Ruslan, polis baş leytenantı Orxan hər gün özləri şəxsi maşınları ilə Ağ Şəhərə çıxıb iş verən qızlarla bir yerdə oturub sürücüləri tələyə salıb aparıb söhbətə çürlü miqdarda pulumuzu aldılar. Və Qara müəllim öz oğlu isə, yəni Mus Mustafa özü Niva markalı avtomobilin kuruq plyonka və üstündə siqnal ilə hər sərxoş, hər dəfə sərxoş alda Nəsimi rayonunun dağıdır. Bəs bunu görmür Vilayətiyevov. Çünki o Qaranın oğludur. Yəni rəisi bəs bunu, yəni Mustafanı Cənad Nazir necə işə qəbul edib ki, axı dağçılar orqanlarında 1.65 e, sm boyu ilə dağçılar orqanlarında nazirin göstəricilərinə əsasən 1.60 boyu olmalı idi. Götürməyə, götürməyə Mustafa adlı dağçı nazirin mühafizə polisinə işə qəbul edib. Öz oğlu Mustafa bütün günün maşın, maşınla qızları otuzdurub, Bakı şəhəri dağıdır. Polis forması əynində o ola, ola, sual verirəm. Vilayət Meyvacov siz bu oyun oy, siz bu oyunları görmürsüz? Niyə araşdırmırsınız? Nəsriman rayonu və Qara Məhəmməd oğlunun bu oyunlarını Nəsriman rayonunun rəisi Bakıda olmaqla hamısını arvan. Yəni vətəndaşlar söyür, bu qaradır, nə poxdur. Vilayət Evazov bu söhbətdən də anladınız ki, həmin bu qaradır, o birlərlərdir. Bu arvadına soxduqlarımdır. Ha, ay qara nəyə sürsünüz? Vilayət Evazov söyün. Söy Vilayət Evazov. Çünki bu cəmaatı quruzdur, pul alırlar, 1500, 2000. Həmin puldan 1000 kimindən, 1000 aparırlar vilayətə verirlər ki, vilayət də oradan Arvadına lifçi tuman alacaq. Bütün polis rəisləri, bütün qayıp polis rəisləri, hamısı təs verir yuxarı Vilayət Evazova. Petux vilayətə. Ramin Yusubova götünü verə-verə general olan Vilayət Evazova. Ə sizin olmayan qeyrətinizə soxum mən. Qarasan, ağsan, nəskinim başısan, sənin də arvadına soxum mən. Ə qəhbə balaları, milləti yığmısız boğaza bələt, hə cəmaətin dərsin soyursan, sizin əlinizdən cəmağın maşın sürmə bilmir, hə. Əveləy evazo bələt, ə pətok bələt, ə, ə sənin o ölmüş bacının gülpçənin qoruna soxum mən. Ə sənin ananın cənəs sümin sikim mən. Ə qəhbənin balalar, nə əsirsən bu cəmaətdə, nə bələt? Əl çəkəndə bu kasıb çüsübdən də kimsə orada çörəyə qazanmağa çıxır belə. Avtoşda qanddan tutub belə quruzdığı pulunu alırsız, hə, qəhbədən amələ gələnlər belə. Əsizin belə ana doğmayıb, çünki qəhbəd olub siz. Əsizin sortunuzu soxum mən. Göht yığını.